Muharebe mövzusu çox qeyri-populyardır Ermənistanda. Kim müharibə deyirsə, xalq üzünü çəndərir ki, yox, bəsdir. Mənim oğlumu qurban ver. Müharibə ritorikası artdıqca Ermənistandan köçənlərin sayı artır. Həmən. Və hətta Qarabağdan köçənlərin indi son rəqəmlərə görə 26 mini Ermənistanı tərk edib. Yəni 100 min deyirlər indi, tutalım 100 mindirsə, artıq 26 mini yoxdur. Yəni müharibə ritorikası alovlanan kimi Ermənistanda bu çox belə pis qarşılanır. Vuruşmaq istəyən yoxdur ona görə də. Amma bu gərginliyi də saxlamaq lazımdır axı. Rusiya başa düşür ki, oyundan kənar qaldı. Fransa başa düşdü ki, oyundan kənar qaldı. İndi birdən-birə o da bizim Türk torpağında, Qazaxıstanda görüşlər keçirilir. Hətta Gürcüstan belə arxa plana keçdi, Qazaxıstan ön plana keçdi və Tokayevin İrəvana səfəri mən bu anlamda çox uğurlu və çox doğru zamanlama məsələsidir. Yəqin ki, orada mesajlar çatdırıldı və ümumi razılıq əldə olundu. Yəni bütün proseslərdən kənarda qalırsa Rusiya, əlində olan son kozlardan da istifadə eləməlidir də. Son koz da nədir? Delimitasiya, demarkasiyanın prinsip anlaşmasına mane olmaq. Söhbət dirəyin bastırılmasından getmir. Bugün dirəyi qopardacaq erməninin biri, səhərsi gəlib təzdən asacaq yerinə. Orada nə problem var? Söhbət bu prinsip razılaşmasından gedir Niyə ki, Rusiyanı bu dərəcədə qıcıqlandırır və yaxud onun maraqlarına harda toxunur ki? Yəni, niyə bu qədər israrlı şəkildə prosesə təsir göstərməyə çalışır? Məhz demarkasiya və delimitasiyanın. Delimitasiya və demarkasiya prosesi bitsə, Paşinyan elə belə demir ki, bunu sürətləndirmək lazımdır. Bitsə və prinsipial razılıq əldə olunsa, Ermənistan ilk addımı bilirsiniz nə olacaq? Rus sərhədçilərinə deyəcək çəkilin. Lazım deyil də, sülhdür də artıq. Azərbaycan, siz bizi Azərbaycandan qorumurdunuz. Siz müharibə olmağını istəmirdiniz, güya da indi biraz könlünü alaraq. Yəni, bunda ehtiyac yoxdur, çox sağ Söhbət olun. bir tamaşaçılarımızı aydınlaşdıraq. Hansı rus sərbçilərdən, Zəngəzur, Zvarnustakından yox, mı, yox, yox, yoxsa? Yox. Zəngəzur boyu və Azərbaycan-Ermənistan sərhəddi boyu bu haqda çox az danışılır. Yəni, onların, rusların 4 yeni hərbi poligonu var o bazada. Bizim haqqında danışdığımız rus sülhməramlarından getmir söhbət, xeyr, bəli. Tamamilə. Azərbaycan-Ermənistan sərhəddində 2020-ci ildən sonra 4 hərbi poligon qurub Rusiya. Bu Zəngəzur Meqri istiqamətindədir daha çox. Bizim Qubadlıya qədər olan istiqamətdədir. Və bu da Paşinyan da onları çıxarda bilmir. Açıq deyə çıxarda bilmir də. Həm gücü çatmır, həm də bunun üçün şəraitin yetişdiyini gözləyir. Deyir ki, indi Azərbaycanla bu delimitasiya, demarkasiyanı imzalasaq, sizə ehtiyac qalmayacaq. Çox sağ olun, var olun, təşəkkür edirik. Amma xahiş edirəm, tərk eləyin buranı. Bu da ümumi yəni ümumi məqsədə xidmət eləyəndir də. Qərbin də, mən inanıram ki, Azərbaycanla Ermənistanın da maraqları burada tam üst-üstə düşür. Bəlkə də paslaşırlar bizim bilmədiyimiz şəkildə. Qərb buradan Rusiyanı zəiflədir. Və buna da nail olur. Azərbaycandan çıxdı mı? Çıxdı. Ermənistanda ictimai rəy itiribmi? İtirib. Zvartnostan çıxacaqmı? Simvolik də olsa bir addımdır. Düzdür, mən bu yaxınlarda öyrənmişəm ki, cəmi 30 nəfər eləmiş orada. Yəni, belə bir simvolik. Bu da danışmağa belə demir, hə? Yəni, simvolik bir şeydir də yəni. Doğru. Amma orada əsas insanların da çıxması, rusların da çıxması deyil. Onların sistemləri inteqrasiya olunmuşdu bir-birinə. Ermənləri narahat eləyən o idi. Yəni, o pasportu keçən kimi rus sərhəd qoşunlarında da o pasportun skanı görsənirdi istənilən şəxsin. Erməniləri bu narahat edir. Erməniləri də yox, daha doğrusu Avropa Birliyindən komissarlarını bu narahat edirdi ki, bizim vətəndaş gələndə bütün baza danıları, bütün pasport danıları gedir Rusiyanın bazasında qalır. Onu oradan çıxardın. Söhbət fiziki Rusun Zvartnostan çıxmasından getmir söhbət. İndi bilmirəm, bəlkə də fiziki çıxacaq, yəni belə bir anlaşma olacaq, fiziki olaraq çıxacaqlar, o skan orada qalacaq, bilmirəm. Yəni, o da ola bilər. Yəni, bu anlamda, çünki ruslar çox rahat şəkildə bunu qəbul elədilər ki, avqustdan çıxa bilərik.